Salam, vaxtınız xeyir olsun. Realda intervyu vaxtıdır. Sizinlə mənəm Kamil Eldaroğlu. Real intervyuda bu dəfə biz Qarabağın su təchizatı imkanlarını müzakirə edəcəyik. Eyni zamanda su qovuşan su anbarında həyata keçirilən işlər, eləcə də işğaldan azad olunan ərazilərimizdəki çaylar və bu çaylardan gələn suların istifadə qaydalarını müzakirə edəcəyik. Qonağım isə Minerasiya və Su Təsərrüfatı Asosiasiyaları Cəmiyyətinin nümayəndəsi Məhəmməd Əsədovdur. Məhəmməd müəllim, hər vaxtınız xeyir olsun. Xoş gördük. Bu, ilk olaraq istərdim bizə Qarabağın su təchizatı imkanları ilə bağlı məlumatları verəsiniz və son günlər su qovuşan su anbarında həyata keçirilən işlərlə bağlı. Məlumunuz olduğu kimi 44 günlük vətən müharibəsi müzəffər bizim Azərbaycan ordusu işğal olunmuş ərazilərin azad edilməsinə nail olmuşdur. Bununla da 30 illik bir dövrdən torpaqlarımız, eyni zamanda bununla əlaqədar olaraq çaylarımız özümüzə qaytarılmış. Çox Qarabağ zonası çox zəngin su ehtiyatlarına malikdir. Bunlar içərisində ən böyük çaylardan biri, demək olar ki, Respublikada da ən böyük çaylardan biri, yerli çaylardan Tərtər çayıdır. Tərtər çayını bilirsiniz ki, 70-80-ci illərdə Sərsən su anbarı inşa olunmuşdur və su qovuşan, hidro qovuşağı. Sərsən su anbarı 560 milyon kub metr su tutarı var. Bunun Respublikada ən böyük hündür bəndə malikdir, 125 metri. Bu su anbarının və hidro qovuşağının hesabının Respublikanın 100 min hektara qədər əkin sahələri suvarması ilə təmin edilir. Uzun illərdən bəri işğal altında qaldığına görə, işğal zonasında qaldığına görə bu su anbarının suyundan biz istifadə edə bilmirdik. Erməni düşmənləri, ermənilər bunun qəsdən özləri bildikləri kimi Azərbaycanın su ehtiyatları olan ehtiyacların çoxaldığı vaxtı suyun qarşısı alınırdı. Lazım olmayanda da isə bu suyun çay axını buraxırdılar. Bu da o zonada yerləşən yaşayış məntəqələrinin əhalisi üçün böyük təhlükə yaradır. Və əsasən qış aylarında səfələmənsə baş verir. Qış aylarında, bəli. İndi çox şükür ki, oktyabrın əvvəllərində su qovuşan hidro qovuşağı azad olundu. Su qovuşan hidro qovuşağının azad olunması ilə biz Tərtər, Bərdə, Yevlax, Goranboy rayonların əkin sahələrinə suvarma suyunun verilməsi təmin olunmuşdur. Eyni zamanda Melarasa Su Sərbatı Asosiasiyaları Cəmiyyəti olaraq biz Tərtər çay, sol sahil kanalının və Xanar kanalının tikintisinin yenidən qurulması üzrə biz tender elan eləmişik. Tender bu günlərdə başa çatıb, biz onun layihə sənədlərini hazırlamaqla bu yenidən qurma işlərinə başlayacaq. Bununla bərabər digər çaylarımızda, o cümlədən məlumunuz olduğu kimi Qubadlı rayonunda biz yeni suvarma sistemləri idarəsinin yaradılması noyabr ayında yaradıldı. Bilirsiniz, Sovetlər dövründə bu çaylar üzərində çox böyük su təzərbat tədbirləri nəzərdə tutulmuşdur. O cümlədən Həkəri çay üzərində su anbarının tikintisi, 560 milyon kub metr tutan, Bazar çayda, hətta Bazar çayda tikinti işlərinə, hazırlıq işlərinə başlanmışdır. Sonraki bu müharibə ilə işğalla əlaqədar olan bu işlər dayanmışdır. Bizim işğal zonasında 125 min hektardan çox suvarılan torpaqlarımız qalmışdır. Bu suvarılan torpaqları suvarma suyu ilə təmin etmək üçün 6000 kilometrdən çox suvarma kanalımız, 300 kilometrdən çox bizim kollektor drenaj şəbəkəmiz, 1400-dən çox suvarsan quyularımız, yəni bizə digər hidrotehniki qurğular bu işğal zonasında qalmışdır. Demək olar ki, bu digər sahələrdə olduğu kimi bizim su təsərrüfat obyektləri tam dağıdılmış və bərbat vəziyyətə salınmışdır. İndi bizim bu işğal zonasında işğaldan azad olunan ərazilərdə böyük bir bərpa proqramı hazırlanır su təsərrüfatı obyektlərinin bərpası üçün. Bunun bir ilk növbəsində biz 2016-cı ildəki bizim Cocuq Mərcanlı azad olunanda birinci növbədə bu insanların məşğulluğu üçün, əkin sahələrinə istifadə edilmək üçün ilk növbədə biz oraya suvarma suyu, 400 hektar həmin kəndə məxsus əkin sahələrinə suvarma suyu ilə təmin etmək üçün Araz çayından suvarma suyu tipi. Eyni illədə biz indi işğaldan azad olmuş bu rayonlarımızın hər birində
bu işlerin kısa müddətdə yani invertarlaşdırma aparmaqla olan vəziyyətini öyrənməklə bunların yenidən qurulması və bərpa işlərini aparmasını təmin edəcək. Ona görə ki, birinci növbədə əkin sahələrinin oraya köçəcək bizim öz yer insanlarımızın, yəni dədə-baba yurduna köçən insanlarımızın əkin sahələrində məşğul olması üçün kənd təsərrüfatı işlərinə məşğul olması birinci növbədə suvarma suyu ilə təmin olunması lazımdır. Bizim işğal zonasında bizim 800 su anbarımız qalmışdı. 640 milyon kub metr su anbarlarımız qalmışdı. Onların birincisi Füzuli rayonunda Köndələn çay üzərində olan su anbarımız idi. Sərsəng idi, qeyd elətdiyim kimi Qovşan idi və digər kiçik su anbarlarımız qalmışdı. Bu su anbarlarının bərpa edilməsi, yəni o çayların suyundan su ehtiyatlarının səmərəli istifadə edilməsinə imkan yaradacaqdır. Digəri bizim ümumiyyətlə Azərbaycanda bilirsiniz ki, son illərdə möhtərəm prezidentimizin sərəncamının su ehtiyatlarından səmərəli istifadə edilmiş sərəncam olmuşdu 2000-ci il tarixində. Burada bizim 10 su anbarı Respublika ərazisində kiçik, öz daxili çaylarımızın üzərində 10 su anbarının tikilməsi nəzərdə tutulmuşdu. İndi növbəti mərhələdə də işğaldan azad olmuş bu Qarabağ zonasında, yəni su ehtiyatlarının bolluğuna görə digər zonalarımızdan fərqlənən bu zonalarda da yeni proqramların hazırlanması və su anbarı, o sulardan, o çayların sularını səmərəli istifadə edilməsi üçün su anbarının tikindirilməsi məsələsində var. Amma burada bir məsələ var ki, 30 il ki, işğal zonasında qalan bu ərazilərin, özünüz də bildiyiniz kimi, yerlilər tərəfindən meşələrin qırılması, ekoloji terror törədilməsi. Bu da yəqin çaylarımızın suluğuna müəyyən təsirlər olacaq. İndi çox şükür ki, azad olunmuş ərazilərdə meşə salma, meşə bərpa işlərinə də başlanılıb. Yəni, bu çaylarımızın suluğunun, bu meşələrin belə bərbad, vəhşisinə qırılması bunların suluğuna böyük təsir olacaqdır. Bununla bərabər bilirsiniz ki, bizim işğal olunmuş zonamızda, zonamızın azad olunması ilə Hudafərin və Qız Qalası su anbarlarının Araz çayı üzərində tikilən İranla birgə istifadə eləyəcəyimiz su anbarlarının Azərbaycan tərəfində Zəngilan, Cəbrayıl rayonlarında şad azad olunması bizə böyük imkanlar yaradılmışdır. İran tərəfdən Qız Qalası Hidroqovşanından özlərinin də o demək olar ki 100 min hektarı sahəni suvarması üçün suvarma kanalı da inşa olmuşdur. Amma bizim 2016-cı ildə möhtərəm prezidentimizin təkidi və böyük əməyi nəticəsində saziş imzalanmışıq Xudafərin və Qız Qalası hidroqovşanlarının birgə idarə edilməsi və tikintisini davam etdirməsi üzrə. Məhz bu 2016-cı ildə imzalanmış sazişdə Azərbaycan tərəfi işğal zonasında qaldığına görə biz suvarma suyunu Araz çayına buraxıb, bizim Azərbaycan tərəfinin payına düşən suyun Araz çayına buraxıb, biz aşağıda Milmuğan hidroqovşanında, Bəhrəm Təpə hidroqovşanında götürülməsi nəzərdə tutulmuş. Bu da böyük su itkilərinə səbəb olacaq. İndi isə işğaldan azad olunduğuna görə biz birbaşa Qız Qalası hidroqovşanından suyu götürüb, öz ərazimizə çatdırılması üçün yeni bir kanalın da layihələndirilməsi və tikintisini biz planlaşdırırıq. Məhəmməd bəy, bu yeni kanallardan söz düşmüşən, az öncə siz vurguladınız, ermənilərin 30 il ərzində Azərbaycanın işğal altında saxladığı torpaqlarda ümumilikdə su terrorunu da həyata keçirib desək yanılmalı, çünki orada olan həm subartezan quyuları, eyni zamanda kanalların tam dağıdılması və bərbad vəziyyətə düşməsi, həmin ərazilərdə yeni kanal xətlərinin çəkilməsi, meliorativ tədbirlərin həyata keçirilməsi də nəzərdə tutulurmu? Əlbəttə ki, qeyd elədiyim kimi 6000 kilometrdən çox suvarma kanalları mövcuddur. 1400 ədəddən çox subartezan quyuları. Demək olar ki, indi düzdür, hər bir meşələrin ekoloji terror törətdikləri kimi bu su təsərrüfat obyektlərini də demək olar ki, dağıdılmış bir bərbad vəziyyətə salınmışdır. Ona görə də birinci növbədə biz bu insanlarımızın əhalinin geri qayıtması ilə yanaşı biz bu su təsərrüfatının bərpası işlərinə də başlanılması nəzərdə tutulur. Bu birinci növbədə əsas kanalları qeyd elədiyim kimi
biz Suqovuşların azad olunmasına əlaqədə Tərtərçay sol sahil kanalının biz yenidən qurulması işlərinin layihə sənədlərini hazırlayaraq o yaxın vaxtlarda onun yenidən qurulması işlərinə başlanması nəzərdə tutulur. Eləcə də digər Füzuli rayonunda Köndələn çay üzərində iki su anbarımız var. İki su anbarının bərpası, eləcə də digər su anbarlarının bərpası birinci növbədə həm su təsərrüfat obyektinə, həm də su anbarlarının bərpası işlərinə həyata keçirməliyik ki, əkin sahələr, yəni ora yerləşən qaydan əhalimizin, vətəndaşlarımızın biz kənd təsərrüfatı ilə məşğul olunması üçün su varma suyu ilə təmin edilməsi işlərinə həyata keçirəcək. Ümumilikdə işğaldan azad olunan ərazilərimizdə eyni zamanda çaylar da kifayət qədərdir və bu bizə hansısa bir gələcək üçün orada yeni su tutarlarının yaradılmasını ehtiva eləyirmi? Bizim əsas işğal olmuş olan da Kiçik Qafqaz dağının yamaçlarından gələn çaylardır. Çox sulu çaylar idi. Qeyd elədiyim kimi, hətta biz seri dövründə sonlarında, yəni keçmiş serinin son dövründə bizdə bir neçə dənə su anbarının tikilməsi nəzərdə tutulurdu. Amma indi işğaldan azad olunmuş ərazilərin suvarma suyu ilə təmin edilmə, bu su ehtiyatı, mövcud su ehtiyatdan səmərəli və qənaətə istifadə edilməsi üçün bəli, biz su anbarlarının tikilməsini də, yəni bunu da su anbarlarının bu yeni bir proqram hazırlanacaq və bunlar deyilədi ki, həmi ekoloji vəziyyətin sağlamlaşdırmasına xidmət ediləsin. Həm də o çayların suyundan biz səmərəli istifadə edə bilək. Yəni, bu çayların da bəziləri Araz çayına, çox hissəsi də Araz çayına tökülürdü. İndi bizim Xudafərin su anbarı və Qız Qalası hidroqovşağının tikintisi nələ qədər çox böyük su anbarıdır. Tikintisi başa çatıb. 1 milyard 600 milyon kub metr su tutar su anbarıdır. Yəni, tikintisi başa çatıb. İndi biz o suyun İranla bərabər 50%-50%, yəni istifadə edilmək nəzərdə tutulur. Bu suyun istifadə edilməsi birinci növbədə bu su anbarlarının istismara verilib bircə idarə edilməsi üçün hazırda danışıqlar gedir. 2016-cı ildə imzalanmış sazişə uyğun olaraq həm bircə texniki komissiya yaradılıb, bu bircə texniki komissiyanın işçi qrupu yaradılıb, işçi qrupu bir neçə dəfə o ərazilərdə olubdur. Düzdür, bizim Azərbaycan tərəfi işğal olunduğu ərazilərə bizim imkan yox idi ki, o ərazilərdə keçək. İndi çox şükürlər ki, işğaldan azad olub. Yəni, öz ərazimizdən yaxın günlərdə biz planlaşdırırıq ki, öz ərazimizdən Xudafərin su və Qız Qalası hidroqovşaqlarına baxış keçirik. Ümumilikdə, əslində bizim işğaldan olan ərazilərimizdə, belə deyək, bulaqlar dağlı ərazi olduğu üçün daha çoxdur. Amma subartizan quyuları ilə bağlı bayaq bir məqama toxunduq. Orada sayı etibarilə, təbii, həmin subartizan quyuları da dağılıb düşmən tərəfindən. Onların yenidən bərpası, yaxud da yenilərinin tikilməsi istiqamətində işlər həyata keçiriləcəkmi? Bu işlər bizim hazırladığımız proqramlarında hamısı öz əksini tapır. Bilirsiniz ki, bizim işğalla təmas olan rayonlarımızın əsas su mənbəyi, İşğal zonasında qaldığı üçün biz həmişə kənd təsərrüfatı sahələrinin suvarma sürətini təmin edilmək üçün o ərazilərə daha çox böyük diqqət edir. Möhtərəm Prezidentimizin 2013-2020-ci illərdə ayırdığı sərəncamlarla subartizan quyuların qazılması üçün ayrılan vəsaitdən biz daha çox o ərazilərdə subartizan quyuların qazılmasına çalışırıq ki, yəni əhalinin burada kənd təsərrüfatının suvarma suyu ilə təmin edilir. Bununla bərabər indi dediyim kimi 1400 ədəddən çox artan quyularının indi hansı vəziyyətdədir, necə qalınmasın? Biz indi bir Cəbrayıl rayonunda bir quyunun Daşkəsən kəndində biz bərpa eləyib başa çatdıq. Qeyd elədiyim kimi 2016-cı ildə Cocuq Mərcanları orada biz iki subartizan quyusu qazmışıq. Əsas subartizan quyuları da bizim suvarma suyuna daha çox ehtiyacı olan ərazilərdə nəzərdə tutulur. O, siz dediğiniz gibi bulaklar da, kəhrizlər də var, onlardan Təbii. Da öz növbəsində bu istifadə olunacaqdır. Amma bu subartizan quyularının indi qazılması bu ərazidə kənd təsərrüfatının inkişafına böyük xidmət edəcək. Əraziləri biz birinci növbədə o ərazilərin suvarma suyu ilə təmin edilməsi üçün həm subartizan quyularının qazılması,
həm də su anbarlarının bərpası işlərinə başlayacaq. Son olaraq, konkret olaraq növbət sualımı verim. İşğaldan azad olunan ərazilərdə faktiki olaraq meliorasiya və su təsərrüfatı ASC tərəfindən hansı meliorativ tədbirlər bu dəqiqə həyata keçirilir? Yoxsa hələlik gözləməlidir? Bu dəqiqə biz demək araşdırmalar apardıq. Hansı rayonlarımızda nəyimiz var idi? Mən qeyd elədiyim kimi, hətta Qubadlıda da yeni bir suvarma sistemləri idarəsi yaradıldı, təsis oldu. Bu məsələlərin hamısı, yəni imkan olacağı halda ki, ərazilərə biz baxış keçirirək. Bizim meliorasiya su təsərrüfat obyektlərinin vəziyyəti inventarlaşdıqdan sonra bunların konkret hansı işlərdən birinci növbədə başlanması biz ondan sonra müəyyən edə biləcəyik. Bu dəqiqədən birinci növbədə bizim su qovuşan, hidroqovuşağımız azad olunduğuna görə, orada bizə imkan yarandığı üçün ki, suvarma suyu ilə istifadə edilir, biz tərtər çay sol sahil kanalı, hansı ki, su qovuşanla su götürür. Yəni, bu da qeyd elədiyim kimi, 4 rayonun tərtərdir, Bərdədir, Göranboydur, Yevlaqdır, 24 min hektar əkin sahillərini suvarma suyu ilə təmin edir. Birinci növbədə biz indi ilkin planda onun yenidən qurulması işlərinə başlamağı nəzərdə tuturuq. Məhmət bəy, mən sizə təşəkkür edirəm, çox sağ olun. Qeyd edeyim ki, biz Real intervyuda Qarabağın su təhsilatı imkanlarını müzakirə elədik. Qonağım isə Meliorasiya və Su Təsərrüfatı ASC Cəmiyyətinin nümayəndəsi Məmməd Əsədov idi. Bizdən hələlik bu qədər, sizə Real izləməyə davam edin.